Son illərdə ölkəmizdə 3000-dən çox yeni məktəb binası tikilib və ya əsaslı təmir olunub. Həmin məktəblər yeni avadanlıqla da təchiz edilib. Bununla da minlərlə şagirdin təhsil şəraiti yaxşılaşdırılıb. Qəbələdə də bu belədir. Yeni məktəblər tikilib, son 2 ildə isə rayonun ucqar kəndlərində modul tipli məktəblər quraşdırılır. Süjet izləyək. Son illərdə Qəbələdə gedən sosial-iqtisadi inkişaf özünü təhsil sahəsində də göstərib. Rayondakı ümumi təhsil məktəblərinin 18-i üçün yeni bina tikilib. 10 məktəb binası isə əsaslı təmir olunub. 5 saylı şəhər tam orta məktəb üçün də yeni bina inşa edilib. Şagirdlər 3 ildir ki, bu məktəbdə təhsil alırlar. Burada tədris prosesinin müasir standartlara uyğun qurulması üçün hər cür şərait yaradılıb. Sinif otaqlarından əlavə məktəbin kitabxanası, kompüter otağı, laboratoriyaları, idman və akt zalları var. Hər biri də yeni avadanlıqla təmin olunub. Bunun nəticəsidir ki, şagirdlərin uğurları artıb. Ötən il məktəb məzunlarından 11 nəfəri ali məktəblərə qəbul olunub. Məktəbimizin təhsil səviyyəsi daha yüksəkdir. Məktəbimizin işıqlı və geniş otaqları, lazımi ləvazimatlarla təchiz olunmuş fən laboratoriyaları və kabinetləri, geniş idman və akt zalı və gördüyünüz kimi çox zəngin bir kitabxanası var. Ona görə də şagirdlər daha həvəsdə oxuyurlar. Bir şagirdlərə belə gözəl şərait yaratdığına görə Prezidentimiz cənab İlham Əliyevə dərindən təşəkkürümüzü bildiririk. Bu məktəb binasında 3 laboratoriya kabinəsi, laboratoriya otağı, kimya, fizika və biologiya müasir tələblərə uyğun cihazlarla təmin olunmuşdur. İnformatika, xarici dil otaqları kompüterlərlə təmin olunmuşdur. Bizim məktəbimizdə gözəl yaraşıqlı geniş kitabxana müasir tələblərə uyğun vəsaitlərlə təmin olunmuşdur. Bundan başqa məktəbimizin gözəl idman zalı, idman qurğuları ilə təchiz edilmişdir. Yalnız rayon mərkəzində deyil, kəndlərdə də yeni məktəb binaları tikilərək istifadəyə verilib. Bax, bu, kiçik pirəli kənd təm orta məktəb kimi. Məktəbdə şagirdlərin yüksək səviyyəli təhsil almaları üçün bütün şərait yaradılıb. Son 2 ildə ucqar kəndlərdə modul tipli məktəb binalarının tikintisinə başlanılıb. Modul məktəblər ənənəvi təhsil müəssisələrindən bir sıra üstünlüklərə malikdir. Az məsrəflı olmaqla yanaşı, qısa müddətdə istənilən relyefdə quraşdırıla, asan daşına, şagirdlərin sayına uyğun olaraq sinif otaqları rahatlıqla azaldılıb artırıla bilər. Bu üstünlüklərə görə Çıqatelli kəndində 56, Seyid Qışlaq kəndində isə 80 şagird yerlik modul tipli məktəb binaları istifadəyə verilib. Əvvəllər məktəbimiz köhnə idi, biz orada yaxşı dərs keçə bilmirdik. Soyuq, qaranlıq, lövhəni yaxşı görə bilmirdik. Sağ olsun cənab prezidentimiz, bizim üçün yeni məktəb tikdirdi. Bu məktəb isti, işıqlı, rahatdır. Və biz burada yaxşı dərs keçə bilirik. Məktəbimiz çox gözəldir, işıqlı otaqları var, istilik sistemi çox mükəmməl şəkildədir. Artıq bu ildən dərslərimiz də çox mükəmməl şəkildə gedir. Mən də bu məktəbdə oxuyaraq gələcəyin hüquqşünası olmaq istəyirəm. Ölkədə gedən uğurlu siyasətin sosial-iqtisadi inkişafının nəticəsidir ki, ucqar dağ kəndləri də dövlətin qayğısından kənarda qalmır. Al-şagirdə az komplektli məktəblərin də yenilənməsi, yeni modul tipli məktəblərlə müasir standartlara cavab verən məktəblərlə əvəz olunması ölkədə gedən uğurun nəticəsidir. Gördüyünüz kimi bu il Çıxatəli məktəbində də yeni məktəb binası inşa edilib, bir ilə yaxındır ki, biz bu məktəbdə dərs keçirik. Şagirdlərin ruh yüksəkliyindən, həvəsindən gördüyünüz kimi yeni məktəbin inşası təhsilin keyfiyyətinə mühüm stimul olmuşdur. Bu proses davam etdiriləcək. Prezident İlham Əliyevin sərəncamına əsasən, bu il Qəbələ rayonunun Qaradeyin kəndində modul tipli 80 şagird yerlik tam orta, Şəfli kəndində 20 şagird yerlik ibtidai, Laza kəndində 80 şagird yerlik ümumi orta və Zərgərli kəndində 56 şagird yerlik ibtidai məktəblər quraşdırılacaq. Novruz Səlimov, Əli Rzayev, Sərxan Məmmədov, Tural Məmmədov, Xəbərlər.